Vətəndaş və İnkişaf Partiyası Siyasi Şurasının iclası keçirilib. İclasda ölkədəki mövcud ümumi vəziyyət, Vətəndaş və İnkişaf Partiyasının Azərbaycan Xalq Hərəkatında iştirakına xitam verilməsi, partiyanın beynəlxalq əlaqələrinin gücləndirilməsi, təşkilati strukturların fəaliyyətinin yeni şəraitə uyğunlaşdırılması məsələləri müzakirə olunub. Müzakirələrdə iştirak edən siyasi şura üzvləri Vətəndaş və İnkişaf Partiyası sədrinin toxunduğu məsələlər ətrafında fikirlərini bildirərək yeni situasiyada atılacaq addımlar dəyərləndiriblər. Siyasi şurada keçirilmiş səsvermədən sonra Vətəndaş və İnkişaf Partiyasının Azərbaycan Xalq Hərəkatında iştirakına xitam verilməsi haqqında qərar qəbul olunub. Dünən siyasi şuranın toplantısında bizim Xalq Hərəkatında 9 aylıq fəaliyyətimiz müzakirə edilib, qiymətləndirmə alıb. Mən axırın idarə etmə üzvü kimi baş verənləri bölüşmüşəm idarə etmədə. Və bir sıra səbəblərin məcmunu, toplusu bizim bu qərarı qəbul eləməyimizə səbəb olub. Onlardan bir qisminin ictimai müzakirəsinə ehtiyac duymuruq. İkinci qism məsələlər partiyanın özünün işi ilə bağlıdır ki, biz partiyanın gücləndirilməsi yeni yaranmış şəraitdə partiyayla bağlı olan, qarşıladıran vəzifələrimizin icrasına enerjinin, diqqətin yönəldilməsi qərarı qəbul etmişik. Çünki bu son aylar partiyanın aparlığı təbliğat işinin nəticəsində xeyli sayda müraciətlər var. Tamamilə təcrübəsiz heç vaxt partiyayla bağlı olmayan şəxslər siyasi fəaliyyətə başlamaq qərarı veriblər. Onların partiya üzvünə çevrilməsi, onların peşəkar siyasətçi kimi fəaliyyət göstərməsinə şərait yaradılması kimi digər işlər var qarşımızda. İkinci, gördüyümüz işlər sırasında bu partiyanın beynəlxalq əlaqələrdə mümkün fəaliyyət göstərən diplomatik korpus, həm xarici siyasi partiyalarla əməkdaşlığın qurulması kimi istiqamət seçmişik. Üçüncü məsələ də bu fəaliyyətin, yəni həm AXR-də, həm partiyada fəaliyyətin uzlaşdırılmasının qeyri-mümkün hala gəlməsi səbəbindən dünənləri siyasi şurada biz Xalq Hərəkatındakı fəaliyyətimizin dayandırılması ilə bağlı qərar qəbul etmişik və Azəri Freedom televiziya kanalı ilə də, internet televiziyası ilə də əməkdaşlıq rəsmən dayandırdı. Əli bəy, Xalq Hərəkatında bunu necə qarşıladılar? Biz bunu Xalq Hərəkatında da müzakirə etmişdik. Mən bir həftə bundan qabaq təxminən idarə et üzvlərinə bu məsələ bölüşmüşəm. Xalq Hərəkatındakı dostlarımıza, keçmiş siyasi müttəfiqlərimizə uğur arzu edirik. Heç bir ciddi fikir ayalı və yaxud da ki, belə anlaşılmayan məsələnin olmasından danışmağın yeri yoxdur. Xalq Hərəkatı texniki səbəblər ucbatından bizim qərargahımızdan da istifadə edir. Haçarın bir müsaşını olaraq vermişik. Onlar bizim partiyanın mərkəzi qərargahında fəaliyyətlərini davam etdirəcəklər yeni özlərinin qərargahı olana qədər. Yəni, belə bir ciddi fikir ayrılığımız yoxdur. Mən təbii ki, problemlərsiz deyil bu qərarın qəbul edilməsi, amma bu günləri ictimai qaydada belə müzakirənin açılmasının tərəfdarı deyilik və orada qalan dostlarımıza, orayla siyasi planlarını quran seçicilərimizə, vətəndaşlarımıza uğurlar arzu edirəm. Arzu edirəm ki, Xalq Hərəkatına bağlı ümidləri olan insanlar bu ümidləri puça çıxmasın və Xalq Hərəkatı siyasi müvəffəqiyyətə nail olsun.